Aziz tədbir iştirakçıları, hər birinizi xoş gördük. Bayram bayramınız olsun. Eller heyranınız olsun. Düşmanınız kör olsun. Ta qurbanınız olsun. Azərbaycan, çıraqların gür yansın. Xalqımızın ürəyində nur yansın. Mərd oğullar keşiyində dayansın. Yolun haqdır, gözün toxdur millətin. Həqiqətə ölüm yoxdur millətin. Üzərindən qara yellər əsməsin. Ana yurdum Azərbaycan elləri qapınızda şanlı ayaq kəsməsin. Xoşbəxt gəlsin yeni ömrün illəri. Bir arzum var, heç olmasın bir qəmin. Ana yurdum Azərbaycan torpağı bayram olsun, şadlıq olsun həmdəmin. Dalğalansın Azərbaycan bayrağı. Dalğalansın Türk Turan bayrağı. Azərbaycan ilk qadın xalq şairi Mirvarid Dilbazi. Hər birinizi Mirvarid Dilbazi Poeziya Məclisi adından ürəkdən salamlayıram. Üstüne gün doğsun, şəfəq ələnsin. Anam Azərbaycan hər vaxtın xeyri. Yerində, göyündə nura beylənsin. Canım Azərbaycan hər vaxtın xeyri. El bilir bu yolun necə gəlmişəm. Gündüzlər cəhd edib gecə gəlmişəm. Məkkəçən boynuma həcə gəlmişəm. Əllərim Kabənin daşına dəyir. Anam Azərbaycan hər vaxtın xeyir. Qoru daşını da yad başından, bir turan yaransın od naxşından, buta diləyindən, el alxışından, görün bayrağına dünya baş əyir. Anam Azərbaycan hər vaxtın xeyir. Salam Azərbaycan, hər vaxtın xeyir. Mənim əzizlərim, bugün çox bir əziz gündür, müqəddəs gündür.